Prezident İlham Əliyev Füzuli şəhərində inzibati binanın təməlini qoydu. Dövlətimizin başçısına görüləcək işlər barədə məlumat verildi. Bildirildi ki, inzibati binanın inşa olunacağı şəhərin mərkəzi ərazisində 12 hektardan çox sahə ayrılıb. İnzibati binanın inşası üçün isə 4,4 hektardan çox ərazi nəzərdə tutulub. Burada parad meydanı, 1 hektar sahədə park inşa olunacaq. Bundan başqa digər regional qurumlar üçün də ərazi nəzərdə tutulub.